Ermənistan Milli Təhlükəsizlik Xidməti son günlər Dağlıq Qarabağdan qanunsuz silah daşınması halları aşkarlayıb. Bu barədə qurumun mətbuat xidməti məlumat yayıb. Qurumdan bildirilib ki, Ermənistana sözü gedən daşımalara kriminal dairələrin üzvləri və hərbi əməliyyatlarda iştirak edən şəxslər cəlb olunub. Ermənistan Milli Təhlükəsizlik Xidmətinin açıqladığı fakt bir daha onu göstərir ki, 30 ilə yaxın işğalda saxlanılan Azərbaycan əraziləri quldur separatçı rejimin rəhbərliyi tərəfindən qanunsuz silah, narkotik və insan alverinin məskərinə çevrilib. Azərbaycan ordusundan cəhbədə qazandığı uğurlar fonunda təşvişə düşən regiondakı kriminal dairələr artıq silahlarını Dağlıq Qarabağdan Ermənistanın ərazisinə qaçırmağa cəhd göstərir.